Sizi gözləyirik. İdeya Heyvanlara Qayğı Mərkəzi və Qazelli Qrup kosmetika şirkətinin birgə təşkil etdiyi xeyriyyə aksiyası belə adlanır. Aksiyaya Gənclik Ticarət Mərkəzindəki İdeal mağazasında start verilib. İdeya Heyvanlara Qayğı Mərkəzi Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə yaradılıb. Mərkəz şəxsi iyanələr hesabına fəaliyyət göstərir. Biz duş geli və şampundan ibarət məhdud məhsul seriyası buraxdıq. Şampun eyni zamanda kondisionerdir. Bu məhsulların satışından daxil olan vəsait heyvanların müdafiəsi üçün İdeya Xeyriyyə Fondunun balansına köçürüləcək. Sahibsiz heyvanların müdafiəsi üçün təşkil olunan xeyriyyə aksiyası elə ilk dəqiqələrdən böyük marağa səbəb olub. Çox sayda heyvansevər aksiyaya qatılıb. Mənim özümün cırtdan pudel cinsindən olan itim var. Məncə heyvanları sevməmək mümkün deyil. Mən bu aksiyada mütləq iştirak etməliydim. Leyla xanımın bu fondu təsis etməklə gördüyü işi siz bilirsiniz. Onun fəaliyyət göstərdiyi ilk il deyil. Qazelinin gördüyü iş böyük hörmətə layiqdir. Bu aksiya haqqında eşidəndə qərara gəldim ki, gəlim iştirak edim. Xeyriyyə tədbirində iştirak etmək çox sadədir. Bunun üçün ideal dükanlarında Qazelli bölməsinə yaxınlaşmaq və üzərində it təsviri olan xüsusi qablaşdırmadakı məhsulları almaq kifayətdir. Aksiya bir ay ərzində davam edəcək.